Bu Bangladeşin Ukiya qəsəbəsinin Modaçori şəhərində Kutupalang Rohingya düşərgəsidir. Onların arasında 7 aylıq hamilə Nayuma var. O tanımadığı şəxslərə etibar etməsə də Myanmadan qaçmağın səbəbini danışdı. Myanma rejimi moqlar bizim evlərimizi yandırıb xalqımızı öldürdükləri üçün biz öz həyatlarımızı xilas etmək məqsədi ilə oradan qaçışı təşkil etdik. Ev adlandırdığı kiçik kəmanın saman divarının yanında Nayumanın həyat yoldaşı palçıqlı yerdə bəlkə də bu günün yeganə yeməyini yiyir. Nayuma öz qardaşını xatırlayır. Myanma hərbçiləri qardaşımı gözlərimin qarşısında öldürdülər. Nayumanın qonşularının demək olar ki, hamısının hekayəsi eynidir. Arifə Begum bəxti gətirənlərdən biridir. O, öz uşaqlarını xilas edə bilib. Myanma hərbçiləri mənim həyat yoldaşımı öldürüb, evimi yandırıblar. Həsinə Akser hərbçilərin həyat yoldaşını güllələməsini seyr edib. O, Bangladeşə qonşusunun dəstəyi ilə qaça bilib. Uşaqlarım atalar üçün darıxırlar. Onlar onun adını təkrar edib ağlayırlar. Burada minlərlə bu cür ailə var. Onların bir çoxu, bir məskərlərin törətdikləri qəddarlıqların, kütləvi qırğınlar, zorlamalar, yandırılmış evlər, ailələrin məhv olmasının şahidi olublar. Zorlanan qadın və qızların bir çoxu hələ də fiziki və emosional travmalardan əziyyət çəkir. Texasdan olan Bangladeş əsilli Amerikalı həkim Sayda Kabir bildirir ki, bir çox düşərgələrdə onlara qayğı və qulluq üçün lazımi şərait olmasa da, o könüllü olaraq düşərgələrə gedib onlara kömək edir. Ona doğumu nəzarət həbi vermək əvəzinə, mən ona 3 ayı əhatə edəcək ailə planlaşdırma inəsi vururam. Biz ona bəzi dərmanlar verəcəyik. Sayda Kabir bildirir ki, düşərgələrdə dərmanlardan başqa bir çox şeyə ehtiyac var. Qeyri-hökumət təşkilatı olan Hope Foundation Bangladesh düşərgələrdən bir neçəsində tibb mərkəzləri açıb. Lakin təşkilat bunu tək başına edə bilməyəcəyini bildirir. Bu düşərgələrdə insanlar artmağa davam edir. Yerli hakimiyyət orqanları təxmin edir ki, hər il düşərgələrdə təxminən 60 bin uşaq doğularaq yemək, dərman və sığınacağa tələbatı artıracaq. Məşhur deyimdəki kimi, bir uşağa qayğı bütöv kənd istəyir. Hope Foundation Bangladesh təşkilatı Rohingya böhranını həll etmək üçün beynəlxalq ictimaiyyətin köməyin lazım olduğunu bildirir.